Müsahibim İnsan Hüquqları üzrə Maariflendirmə İctimai Birliyinin sədri İradət Cavadovadır. Azərbaycanda insanların mülkiyyət hüququ, əsas konstitusiya hüquqları təmin edilirmi? Əslində, mülkiyyət hüququndan bağlı çox ciddi problemlər var Azərbaycanda və vətəndaşlar bundan çox əziyyət çəkirlər. Belə ki, həm fiziki şəxslər, həm hüquqi şəxslər, yəni həm sahibkarlar, həm sadə vətəndaşlar mülkiyyət hüquqlarını qeydiyyata alması üçün, icarə hüquqlarını həyata keçirməsi üçün, torpaqlardan istifadə hüquqları daim o hüquqlar pozulur, onlara əngəllər yaradılır və çətinliklər mövcuddur. Həm qanunvericilikdə olan boşluqlar var, həm də ki, praktikada təmin olunmayan məsələlər. Məsəl üçün, bələdiyyə torpaqlarının 2006-cı ildən sonra, yəni torpaq islahatlarından sonra bələdiyyələrə verilməməsi, açıq qalması son nəticədə vətəndaşlar üçün əngəllərin yaradılmasından biri odur ki, onlar öz icariyə istifadəyə verilmiş torpaqlarını qeydiyyata ala bilmirlər və bu da sövdələşməyə səbəb olur, rüşvətin artmasına səbəb olur. Belə ki, məsəl üçün, 2006-cı ildən sonra əgər bu bələdiyyə torpaqları icarədə istifadədə varsa, onlar indiki illərdə gedib onu qeydiyyata keçirtmək istədikdə bələdiyyənin qərarı lazım olur ki, bunu da bələdiyyə qərarı verə bilmir və yaxud hətta versə belə o müqavilə var ki, icarə müqaviləsi mövcuddur. O müqavilədən qabaq qərar olur, sonra müqavilə olur. Torpaq komitəsi qərarı istədikdə vətəndaş qərarı gətirə bilmir, təbii qeydiyyata ala bilmir və məlum olur ki, vaxtı ilə bələdiyyə ödədiyi o küllü miqdarda pullar faktiki olaraq havaya sorulmuşdur. Belə ki, digər gələn icra hakimiyyətinin başçısı artıq həmin torpağa daha başqa rüşvət istəyir. Təbii ki, bunlar vətəndaşlarla dövlət arasında böyük problemlərin səbəbi qismindədir. Deyək ki, Azərbaycanda rəsmi məlumatlara görə, rəsmi şəxslərin dediyinə görə 500 mindən çox sənədsiz tikililər var, ünvansız tikililər var. Bu problemin həllini necə həyata keçirmək lazımdır? Çünki polis insanları axtarır, ünvanı yoxdur. Hüquq-mühafizə orqanları axtarır, ünvanı yoxdur. Vətəndaşlar hər hansı bir sənədləşmə işləri apara bilmirlər, ünvanı yoxdur. Bunları necə həll etmək lazımdır? Əslində, bəli, dövlət tutalım ki, bu qanunsuz tikili adı altı ilə məmurlar bu tikintiləri, tikilləri sökürlər və deyirlər ki, bu qanunsuz tikilidir, təbii ki, sökülməlidir. Digər tərəfdən vətəndaşlar da dövlətin bu cür laqeyd yanaşmasına sui-istifadə edərək, ünvansız ünvanda tutalım yaşadıqları üçün küllü miqdarda görürsən kreditlər götürürlər və s. onu da ödəmirlər və heç digər sahibkar da onu tapa bilmir və burada bax belə qeyri-ciddi münasibət yaranır dövlət və vətəndaş arasında. 500 min qanunsuz tikili olması təbii o var, statistika var, indi mən bilmirəm aşağı-yuxarı nə qədər ola bilər, amma bunun çox gözəl həlli var. Bir dəfəmlik, yəni tutalım ki, bu ildən həmin qanunsuz tikillərin qanunlaşmasıdır. Əgər həmin o qanunsuz tikili dövlətə mani olursa, hansısa yol kommunikasiyası xəttindən keçirsə və yaxud hər hansı bir problemlər varsa, o zaman da onu kompensasiya ödəməklə ona başqa yerə köçürə bilər. Amma bundan sonraki qanunsuz tikillərə icazə verilməməlidir. Belə ki, əgər icra hakimiyyəti, polis orqanı, bələdiyyə gəlib kimsə torpaqda ev tikəndə ona rüşvət alırsa və ona göz yumursa, imkan yaradırsa, ilk növbədə vətəndaş ona cavabdehlik daşımır. İlk növbədə ona dövlət məmuru cavabdehlik daşır. Məsuliyyət onun boynundadır. Amma hüquqi prosedurlar ev tikmək üçün, mülkiyyət yaratmaq üçün o qədər ağırdır ki, vətəndaş bəzən tənqə gəlir, bu proseslərdən bezir və qanunsuz tikiliyə daha çox meyilli olur. Əslində, bəli, tamamilə haqlısınız. Məsəl üçün, elementar olaraq bir tikilinin, dam örtüyünün dəyişməsi üçün icra hakimiyyətindən razılıq alınmalıdır, icazə alınmalıdır və görürsən ki, icra hakimiyyəti də süni əngəllər yaradır. Amma bu, informativ olmalıdır, yəni məlumat xarakteri olmalıdır. Məktub göndərməlidir ki, mən dam örtüyümü dəyişmək niyyətindəyəm və filan tarixdə tutalım ki, dəyişəcəm. Bunu xəbərdar olmalıdır icra hakimiyyəti. Yoxsa buna əngəl yaratmamalıdır ki, sən əvvəlcə gəl, mənimlə nə qədərsə ödə, sonra dam örtüyü dəyiş. Problemlər mövcuddur, yenə də deyirəm, bu qanunverici bir mənalı öz əksini tapmalıdır ki, əgər torpaq sahəsi həmin şəxsə istifadəsinə uzun müddət verilibsə,
o icazə almalıdır tikinti üçün və o tikinti üçün icazə aylarla keçməməlidir. Talım 10 günə, 15 günə bu bunun xəbərdarlığı edir və bunun cavabı gəlməlidir. Əgər dövlət strukturu hər hansı bir problem varsa, mövcuddursa və orada tikili aparıla bilməzsə, o zaman ona cavab məktubu getməlidir. İzah əsaslandırılmalıdır ki, nəyə görə olmaz. Bunlar olunmur. Adətən insanlar harda istəyirlər qanunsuz tikilini, digər dövlət memurlarının gözü yumması nəticəsində tikirlər, çox böyük vəsaitlər xərcləyirlər ora və sonra, son nəticədə onun qeydiyyata alınması üçün yenə də rüşvətlər tələb olunur. Təbii ki, mülkiyyətə sərəncam vermək hüququ onun sahibinə məxsusdur. Amma bir çox hallarda dövlət orqanları qanunsuz olaraq insanların mülkiyyətinə müdaxilə edir, onlara 1500 manat, onlar istəmədiyi halda, ən çox halda, deyək, ən maksimum 1500 manat kompensasiya verir kvadrat metrinə və onun tikilisini sökür, güc tətbiq edərək sökür. Buna görə hüququ məsuliyyəti kim daşıyır? Vətəndaş, dövlət arasındakı problemlərin yaranmasına görə bu hüquqi məsuliyyəti kimlər daşıyır? Əslində bunu təbii ki dövlət məsuliyyətini daşıyır, lakin bax bizim qanunvericimizdə bir çox boşluqlar da elə ondan ibarətdir ki, mülkiyyət sahibi kim ki sərəncam verə bilər öz mülkiyyətinə, o şərtləşməlidir. Yəni, əgər dövlət strukturuna və yaxud dövlətə o yer lazımdırsa və onu köçürtmək istəyirsə həmin vətəndaşa məcbur köçürtməyə məruz qalırsa, onun istədiyi məbləğ verilməlidir. Təbii ki, mən demirəm ki, 100 min olan əmlaka 1 milyon pul verilməlidir. Amma bunu da gözə almalıdır dövlət. Çünki o mülkiyyət sahibidir. Əgər o mülkiyyət sahibidirsə, onun sənədləri hətta artıq mövcuddursa, ona onun istədiyi məbləğ, yəni ağla batan bir məbləğ verilməlidir. Mən dediyim kimi, məsəl üçün, birinci mərtəbədə yaşayan vətəndaş həmin mənzilini bir obyekt kimi istifadə edir, sahibkarlıq obyekti kimi və ondan gəlir götürür. Əgər dövlət bunu uçurdursa, mənzil kimi, çünki bu qeydiyyatda mənzildir, ona 1500 manat verirsə, o həmin mənzili, həmin şəraitində, birinci mərtəbədə obyekt kimi almaq istədiyi mənzili o qiymət ala bilmir. Artıq 10 kvadrata 15 minə gəlib çıxır. Bax, bu, mən hesab edirəm ki, ədalətli kompensasiya deyil, çox ədalətsizdir. Çünki insan bəzən o mənzili alır, birinci, ikinci mərtəbəni, onu ona bir görürsən vəsait alır, 1 milyon nə qədərsə kreditlər alır, onu obyektə çevirir, iş qurur və artıq bəhrəsini götürmək məqamında dövlət görürsən ki, onun obyektini əlindən alır, sökür və ona heç nə faktiki olaraq vermir. Və insan qalır o kreditlərin axı ödəməlidir, onun biznes planı mövcuduydu, tutalım ki, ay bayına qədər qazancı olmalıydı və vəsaiti qaytarmalıydı. O zaman da müflisləşməyə yol açılır.